Müğənni, Rəqsanə, İsmailova sosial şəbəkədə yeni foto paylaşıb. Big Az xəbər verir ki, ifaçının uzun yarıqlı, dərin sinə dekolteli libası izləyicilər tərəfindən tənqid olunub. Onlar Rəqsanəni Instagram hesabında sözün əsl mənasında yıxıb sürüyüblər. Azərbaycanın blenti, abrınız olsun, ayıbdır. Bir az da kəssən, dona artıq ehtiyac yoxdur və s. deyə şərh yazıblar. Fotonu təqdim edirik.